Salam dostlar, bugün elimizde belə bir tut yarpaqları var. Bunu bu hala salan nədir, onu təyin etməyə çalışacağıq. Deməli dostlar, gördüyünüz kimi bunlar Morius sp tut yarpağı kimi tanıdığımız tut ağaclarının yarpaqlarındakı bu zədələr, bu tırtılın eksperimentinin rənginin və bu zədə izləri mənə kiçik tut odlucası olmağını belə deyək, bir 10 illik təcrübəm göstərir, amma biz tapmaca tapmırıq. Nə edirik? Deməli, laborator stəkanda gördüyünüz kimi yarpaqdakı tırtılları laborator stəkanlara yığıb yetişdirəcəm. Yumurta mərhələsini, sürfə mərhələsini, puf mərhələsini və yetkin fərdin şəkillərini yerləşdirəcəm. Ondan sonra mən deyə bilərəm ki, bu kiçik tut odlucasıdır. Gördüyünüz kimi stəkanlarda yetişdirərkən tırtılın qidasını da qoyuruq ki, gündə nəzarət olunur. 3-6 gün müddətinə 25-30 dərəcədə yetişdirilir. Bu qida da gündə niyə görə dəyişdirilir? Çünki qidalanmaq istəyən yarpaqda göbələk xəstəliyinə yoluxa bilər. Bu da tırtılı öldürə bilər. Ona görə mütəmadi yem təzə olmalıdır. Ziyan nədir? Baramaçılıqda bildiyiniz kimi tut ağaclarının kütləvi məhv edir yarpaqların. Bu da ipək qurdunun qidası olmur. Məhsul almaq olmur. Kimyəvi mübarizə nədir? İmidakloprid tərkibli, imamekton, benzol tərkibli dərmanlarla dərmanlaya bilərsiniz bağozu. Yetkin fərdin, tırtılın, bir də tırtılın belə deyək, fərqləndirici xüsusiyyətlərini şəkil olaraq yerləşdirəcəm.